61 yaşlı nənəmiz, təsəvvür edin, bu gün küçə-küçə gəzib, odun yığır. Odun yığır ki, evini isti saxlasın. Biz necə sizə kömək edə bilərik? Hüsnü, oğlum, sənin elim tanışdırmam, bizə köməkdir, mənim kimlərə köməkdir. Bəlkə baxarlar, adam olarlar. Yox, bunlar adam olmağa çətindir. Bəlkə baxarlar, adam olarlar. Elə bu bizə köməkdir. Allah köməyin olsun. Təsəvvür edin, bura millətlərin məhləsidir. Bütün məmurların villası burada. Və bu nənə hər gün buradan keçir və heç bir vicdanlı məmur görünürü yoxdur bu ölkədə. Çıxıb bu nənəyə bir kömək eləsin, əl uzatsın. Amma özlərinə orada villalar tikirlər.